Assalamu alaykum, tayyir qardaşlarım, dəyərli bacılarım. Uca Allah atala dualarımızı qəbul eləsin. Uca Allah atala bizlərə davamlı nemə, davamlı göz aydınlığı bəxş eilsin. Gözəl bir qısa yazı oxudum. İnsanların çoxu soruşur ki, insanlar çox dua edir, amma deyə cavabları, yəni duaları az qəbul olur. Bunun faydası nədir? Bu yəni bunun səbəbi nədir? Niyə dualar az qəbul olunur? Gözəl bir rivayət var. Həqiqətən də sarihlərdən birisindən bunu soruşanda o belə cavab verir. Ənəllahu əzzə və cəllə la yəqbəlu illən-naxilətan minə-dua. Allah təala saf duanı qəbul edər. Yəni o dua ki safdır, o dua ki xalis qəlbdən gəlir, o dua ki səmimidir, o dua ki o qəlbdən gəlir ki Allahı tanıyır, o qəlb Allahı sevir, o qəlb Allah'a yaxındır duanın qəbul olmasına maneələrdən uzaqdır. O qəlbdə gözəlliyi var. Həqiqətən də ona görə Allah təala belə qəbdən gələn duanı, xalis səmimi qəbul edilən duaları qəbul edə. Gəlin biz də bu gün belə bir duaidə, dualarımızın qəbul olması üçün Necib peyğəmbərimiz sallallahan buyurur: "Əlizzu biya zal-cəlal vəl-ikram." Yəni dua edərkən "Ya zal-cəlal vəl-ikram" Ey cəlal sahibi, ey səxavət sahibi, buyuru Peyğəmbərimizə sallam. Yəni çox deyim bu sözdən. Allah təaladan bir şey istəyəndə bu sözü çox-çox təkrar eləyək. Ya zal-cəlali vəl-ikram. Gəlin bu gün dualarımızda bu sözləm başlayaq. Hər bir şey istəyəndə Rəbbimizdən çox-çox, çox-çox bu sözü təkrar eləyək, sonra istəyimizi deyək. Ya zal-cəlali vəl-ikram. Həmçinin Duada gəlin bu gün gün ərzində duamızı çoxaldaq və duamızda yorulmayaq. Yəni tənbəl olmayaq. Necə ki Peyğəmbərimiz sallalləm belə deyərdi hədis şerifdə. Gəlir: "Ətuhibbun əyühennas an tectehidu fi'd-du'a?" Buyurur Allah Resul sallalləm: "Ey insanlar, duada, yəni ictihad duanı çox yorulmadan etmək istəyirsinizmi?" Dedilər: "Bəli, ey Allahın Rəsulu, peyğəmbərəm biz dedi ki, o zaman belə dua edin. Allahumma a'inni ala zikrika wa zikri, Allahumma a'inna ala şükrika wa zikrika wa husni ibadətiki. Allahım, səni zikr etməkdə, səni şükr etməkdə, sənə gözəl ibadət etməkdə mənə yardım elə." Gəlin bu duanı bu gün arzında oxudayık. Həmçinin gəlin dualarımızda cənnəti istəyək. Necə buyur Peyğəmbərimiz: "Əgər ta firdav, Allah Taala-dan istəyirsənsə, Firdevsə istə, Firdevsə istə." Allah Taala cənnət istəyəndə Firdevs cənnətini istəyin, çünki o cənnətin sirridir, cənnətin ən ucasıdır. Gəlin bu gün bu 3 duanı çox edək. Tələsməyək, əksinə səbrlə, qəlbimizdəki qəl səmimiliyi ilə, qəlbimizdəki kin, həsədi, pislikləri təmizləmə ilə təmiz bir qəlb, saf bir qəlblə gəlin bu duaları günərsində çox edib uca Allah atara dualarımızı qəbul etməklə bizləri sevindirsin. Amin.